Belçika'da Ermeni təxribatçılarının hücumuna məruz qalan azərbaycanlı gənclərin vəziyyəti yaxşıdır. Real TV-nin Avropa bürosuna danışan gənclərdən Əbülfəz Rızayev hadisəni belə xatırlayır. Bu ermənilər səfirliyi ilə üzbəüz olan bir park var burada. Yalnız bizdən xəbərsiz yığışıblar ora və biz 4 nəfər olaraq, yəni bizdən xəbərsiz yığışıblar ora bizi akrojeniya almağa. Bizim bundan xəbərimiz yoxdur. Və bizim qardaşlarımız, dostlarımız orada bunlara, hocam belə deyəndə toqquşublar. Həmin o dəqiqə mən, Cahandar, məsəl üçün Eldar qardaşım, sonra bir-iki oğlanlar da maşında gedirdi və bizim qardaşlarımız orada toqquşmuşdular artıq. Bizə zəng gəldi, biz ora uçduq və orada... Deməli, 8-7 erməni var idi, bizimkilər orada 4 nəfər imiş. Biz də getdik ora, olduq 8-8. Həmin orada, həmin o dəqiqə onları, yəni ki, layiqli cavablarını verdi. Tam 10 saniyə sonra belə bir göz qırpımında, belə bir təpə var idi orada, belə bir dağ idi. Göz qırpımında haradasa bir sağdan, soldan, hara baxdım, gördüm ki, bir 50-yə yaxın erməni. Yanı gəlir. Biz də ki, heç kimin qabağından qaçmadıq. Şükür Allah, yaxşı yox. Sağ olsun da oradan Azərbaycan xalqım. Telefonlar diyanmır hələ dünəndən. Hamızdan gəlir ki, gələk, gedək, paraq, eləyək. Sağ olsunlar. Birliyimizi görür artıq.